Onun gönderdiği top, tehlikeli değil Gaydan top, Stasevic ve 1-0. 42. dakikada Belarus millisi hesabaşırı Igor Stasevic'in zərbəsinə Kamran Ağayev reaksiya verdi, ama o top Maksim Medvedev değil ve kapıdan geçir. Burada avtogol yoktu, çünkü Stasevic'in zərbəsindən sonra top onsuz da kapı istiqamətinə gedirdi. Və hətta Kamran belə əmin deyiləm ki, o toxunuşla topu meydandan uzaqlaşdırmışdı. İndi burada avtogol kimi titrsilər qəbul göstərildi. Amma təkrarına baxmaq lazımdır. İstənilən halda 42-ci dəqiqədə Belarus millisi hücum zamanı düşən toplara nəzarətsiz qalırdı. Millimiz baxın, iki xəttin arasında orada böyük boşluq. Stasevic bomboşdu, heç kim onu saxlamır. Bu zərbə bəlkə də Kamranın toxunuşu topun meydandan çıxmasına şərait yaradacaqdı. Şəhriyar da yaxşı qəbul eləyə bilmədi, amma hər halda top son anda